Bugün biz Lənkəran şəhərində Azərbaycan Respublikasının qeyri-hökumət təşkilatlarına dövlət dəstəyi agentliyinin maliyyə yardımı və turizm könülləri ictimai birliyinin təşkilatçılığı ilə 20 turizm könüllüsü üçün Ekoturizmdə Mən adlı layihəsinin ilk gününü başlamışıq. 31 iyul 1 avqust tarixlərində 2023-cü il tarixlərində keçirilir. Məqsəd odur ki, turizm sahəsi üzrə təhsil alan və yaxud bu sahəyə marağı olan gəncləri layihəyə cəlb eləmək və nəticədə ekoturizmlə bağlı panel müzakirələrində onların suallarını cavablandırmaq. Eləcə də bu sahə üzrə fəaliyyət göstərən həm dövlət qurumları, həm də sahibkarların gənclərlə tanışlığına bir növ töhfə verməkdir. Bizim əsas məqsədlərimizdən biri turizm gənclərinə, turizm sahəsinə marağı olan və turizm ixtisasında oxuyan və bitirmiş gənclərimizə ekoturizm nədir və onun necə maraq dairəsinə çəkə bilərik. Bu cəhətdən həmin gəncləri marifləndirmək və ekoturizmi düzgün şəkildə təbliğ etməkdir. Fikirlər olsun, təlimçilər olsun, layihə rəhbərimiz olsun. Onlarla bir yerdə çox səmimi söhbətimiz oldu. Biz ekoturizmlə bağlı məlumatlar əldə etdik. Mənimlə bərabər turizmə marağı olan digər layihə iştirakçılarımızla birlikdə çoxlu dəyərli məlumatlar əldə etdik. Və bugün bu təlim çox yeniliklər qatdı. Hətta Lənkəran vasitələrlə, yəni öz bölgəmizdə tanımadığımız yerlər haqqında da məlumatlar öyrəndik. Və bir bələdçi kimi necə davranacağımızı daha da yaxşı mənimsədik. Thank you.